Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində mərkəzi yoldan 200 metr içəridə belə bir iki otaqlı həyət evi satılır. Gördüyünüz kimi ev navesinin altındadır. Həyət daşla döşənib, su krantı qoyulub. Yəni trapı var. Bu da giriş qapısıdır. Girəcəkdə sağda sanitar qovşağıdır. Yəni burada sanitar qovşağını tamamlama işləri gedir. Yəni tam təmir olunub veriləcək. Biz giririk evin içərisinə. Sağ tərəf mətbəxidir. Kombi yerləri var. Döşəməsi laminatdır. Bu yataq otağıdır. Həm uşaq otağı kimi istifadə olunur, həm yataq otağı kimi. Bu da qonaq otağıdır. Qubçalıdır. Evin qiyməti 50 min manatdır. Diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.